Efendim bugün biz Gülü rayonunda para çekilen Gülü rayonunun Asakalı, Üzrebaşı, Alım Elinden Bilgiyen Füzuli Milli Kahramanlar Parkı'ndayız. Meclis Dikeli İç Sözü rayonunun Asakalı Alım Elmeleri. Buyurun Alım Elin. Yakınlaşın Alım Elin'den söyleyeceksiniz. Bugün aslında bizim en hoş günlerimizden biriydi. Ona göre ki biz Ali Başkomandan Cenab-ı Prezident İlham Əliyevin sərəncamıyla Şuşa ilini biz qeyd edirik. Əslində Şuşa deyəndə Azərbaycan nəzərdə. Şuşa deyəndə Azərbaycanın mədəniyyəti nəzərdə. Azərbaycanın tarixi, musiqisi və s. Bu baxımdan da biz bu gün çox Füzulilə bu müharibənin bütün ağrıcılar hamısını gördük. İstər 93-cü ildə, istər 94-cü ilin yanvar ayının 5-6-sı, istər aprel və ən axırıncı 2020-ci il 27-ci sentyabr. Bu baxımdan da, bəli, bugün biz çox fərəh hissi ilə bunu qeyd edə bilərik ki, burada şəhidlərimiz var, milli qəhrəmanlarımız var, qazilərimiz var. Bütün sadaladığım o müsbət çararlar bunların qanının üzərindən qollarının üzərindən, qısasının üzərindən girir. O baxımdan da bizim bir millət kimi, bir vətəndaş kimi bunu daimi yaşatmaq bizim vətəndaşlıq borcumuzdur. Ona görə də cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirik, qanunlarımızə də can sağlayırız. Çox sağ olun. Sağ olun. Bugün biz bax, Respublika Şəhid Əlilər Əli və Mavi Veteranlarının Müdafiəsi İctimai Birliyinin İdarə heyəti və Füzuli şöbəsi, eyni cümlədən Beyləqan şöbəsi buradayıq və bugün bu tədbiri sizlərlə birgə addımlayırıq və düz qeyd etdiniz, Alım əllim, Şuşa ili Şuşanın mədəniyyətidir, Şuşanın musiqisidir, Şuşanın Xanşinskinin tanınmış, bütün dünyaya tanınmış bir musiqi mədəniyyətidir. Ümumiyyətcə mədəniyyət bizdə əzəldən elə göz açıb boyayandan biz Şuşanın mədəniyyət bir şəhəri kimi tanımışıq. O cümlədən də Füzuli də ağır bir müharibə dövründə ağır bir yol keçib və mən 78 nəfərin bulağı idi, mən belə bulağı açılışında orada da qeyd etdik və doğrudan da
bugün icra başçısı kimi sizlere teşekkür edirik ki, o ağır dövrdə bütün ən çox icra başçılarının üstündə ən çox ağır yük sizin üstünüzdə düşdü. Doğrudan da Füzuli şöbəsi müharibə dövründə çox əziyyət çəkdi. Həm ilk ön cəbhəni yarmaqda, həm demək şəhidlərimizin Füzulidə qəbul olunması və onları raxlanıb yola salınması və texnikanın gəlməsi, o cümlədən produkt ön cəbhəyə arxa cəbhədən ön cəbhəyə göndərilməsi tam şəkildə Füzulinin tam ağırlığı olub və buna görə biz təşəkkür edirik və qeyd etmək istəyirəm ki, bir təşkilat olaraq Şəhid Əli Ələli və Müharibə Veteranların Müdafiəsi İctimai Birliyi kimi 8 noya burada, bax, məhz biz qazilər həm şəhid atalarımızın, şəhid valideynlərimizin adından, həm qazilərimizin, həm də əlillərimizin adından sizlərə bir 8 noyabrda bir hədiyəmiz olacaq. Qələbə günü münasibətilə onu təqdim edəcəyik, inşallah Allahın köməkliyi ilə. Və təşəkkür edirik ki, sizin də bu günləri Şəhid Xiyabanın abadlaşmasında şəhid ailələrinə, qazilərə, müharibə veteranlarına xüsusi diqqət və qayğı göstərirsiniz. Və o cümlədən bizim təşkilatın yeni bir ofis yeri verdiniz. Buna görə də sizə təşəkkür edirik, gələcək yeri. Və mən istərdim ki, burada kim istəyərsə öz dirəl gəlsin, bu Ələddin dayıdı, Əl dayıdı, bir də Şirvandan da var burada. Gəlbəri, bu qonaq gətirmişik, bu şəhid ataların bugün Füzulinin bu tədbirinə. Həm Beyləqan, xanımın zəhmət olmasa irəli gələdir. Mən istəyərdim ki, ilk öncə biz şəhid atalarının xeyir duasını eşidək. Çünki bu torpaqlarda bunların övladlarının qanı tökülür. Bu torpaqların azad olmasında, vətən uğrunda canların şəhid verərək azad edirlər. Və buyurun, işinizdən başlayaq. Şirvan. Bismillahirrahmanirrahim. Mən bütün İslam cəmiyyəti adından Zorun İcrabatçısına öz təşəkkürümü bilirəm. Və qazilərin belə toplanmasında iştirak edir. Belə bir gözəl şərait olduğuna görə ona minnətdarım. Biz də öz balamızı vətən yolunda vermişik, heç bir ağrımırıq. Ona görə ki, vətən siz övlad olmaz, övladsız da vətən. Mən qazilərimizə can sağlığı arzu edirəm, onlar canlarını qoydular. Onlar diri şəhiddirlər. Bizim borcumuzdur. Onların xidmətində bir valideyn kimi mən də öz borcumu yerinə yetirmək, onların qulluğunda durmaq, şəhid atası olmaya baxmayaraq, bir İslami tərəfdən, mən də Şirvan şəhərində İslam qurumunun təşkilatçısıyam. Mən bu İslamdan borcumdur ki, onlara xidmət edir. Allah onların canını sağ olsun. Mənim çox sağ olun. Çox sağ olun. Xeyir dua. Allah xeyir dua. Allah xeyir dua. Buyur. Bəli, bugün hər kəs fəxrindən deyərlər ki, onu şəhədə fəsə olaraq deyirlər. Biz qalif Azərbaycanın vətəndaşıyıq və o fəxarəti bizə yaşayırlar. Şəhid qardaşlarımızdır. O cümlədən onlarla çiğ-çiğli olmuş ki, bizlə burada şəhidlər sıralarında qazi balalarımız, qazi qardaşlarımız. O cümlədən ordu sıralarında duran əsgər zabit heyətlərimiz yaşadıq bizə. Həm də elə bu millət yaşadı. Yəni 20 yanvar başladı bu haqqəsab. Mənfur düşmənin. Bizim müharibəmiz tək erməni müharibəsi deyil idi. Biz Rusiyanın müharibə edirdi. Bu ilə onun bariz nəticəsi idi ki, Əliyalın tankın üstünə çıxan mən dünya ədəbiyyatını çoxlu olmuşam. Çıxan ilk bu millət olmuş. 20 yanvarda. 92 qazilərindən burada var. Bilərlər. Müləsib tez qızan axtarmaqla bir patron saxlayırdılar ki, erməni ilə Müslümanın düzə gələndə özüm vurmağa. Yəni, əli yalnızdır burada. Və sonunda bu balalarımız, biri də mənim övladım idi, 18 yaşında. Yəni, onların 3000-i bir bala, özümlədən 92-də şəhid olan bir balardır. Hamısı bir baladır. Bunlar da, yəni,
Mənə gəl ki, fantastik kinolar, xarici kinolar var, ədəbiyyat tərəfində, ədəbiyyat noktəyində da görməmişik ki, heç bir yerdə görməmişik ki, kaskasız, branjletsiz düşmən üstünə getmək. Şəhid yoldaşımın üstünün, axırıncı partiyaya gedəndə, şəhid yoldaşımın üstünün, dostunun üstünün branjlet, kaska götürüb gedir. Bu millət o millətdir. Və təbii ki, burada Ali Başkomandan millət, əhali, bir də ordu həmrəyliyi oldu. Və bu millətin balaca bir uşağı belə, körpəsi belə əlində kartof soğutması əskər qarşısına çıxdı. Əskər belə sayılır. Bu millət qələbə hamının qələbəsidir. Övlad titrəyərək deyil. Bu övladlar əbədi yaşayır. Hamınızın adına. Bu balalar hamının balasıdır. İnşallah. Bu bayraqları gələcəkdə dedikləşməsində Al-Aliyev kimi Xocabət Ağın Cəbatçısı Yılvaz Seynov kimi qardaşlarımızın hansı ki prezidentin sərəncamıyla prezidentin ətrafında ona sadiq, qadir vətəndaşlar kimi həmişə qazi şəhid ailələrinin yanında olubdur. Onu təmsil edir o cür. Sağ olsun, Allah köməkləri olsun. İnşallah hər kəs öz sırasında, öz borcunu bugünkü gün vətəni o cür görür. Sağ olun. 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 Allah razı olsun. Sizin mərkəzsiniz. Mələr dağ. Yine kısa formada sen de değil de şahit ofisinin. Buyurun. Ben de bütün şahitlerimize mekanı cennet olsun. Amin. Allah el oğlanlarımızdan var eləsin, bol eləsin. Mert, İgid, şəhidlərin şahidləri bütün qazilərimizə can sağlığı, uzun ömür. Allah bütün yenə deyirəm o icra hikmətləri kim ki bu qədər can yandırıb onların hamısına təşəkkür edirik. Çox sağ olun. O bütün şəhidlər bütün şəhid ataların balasıdır. Bütün şəhid ataları. Onların hamısına səbir, sözüm qarşı olmaq şərti ilə və qazilərimizə dözüm. Can sağlığı arz edirəm. Sağ olun. Allah razı olsun. Hocam ben şöbəsi de buradadır. Mədəniyyət şöbəsi de buradadır. Həm də bugün bizim bir ad günümüzdür. Yenə təsəvvür edirik ki, bu başçımızdır olmaq şərtinə, hamı bizim ad günümüzə yığışmış. Hamıya öz minnətdarımızı bildiririk. Bugün Şuşa ili ilə bağlı tədbir keçirilir. Biz də bir tövbə olaraq o tədbirə qatılmışıq. Çox sağ olun. Onun tərkib hissəsidir. Tərkib hissəsidir, bəli. Buyurun. Thank you.
yaralıları, döyüşen əsgərləri, orada olan proseslərdi, belə nə olursa, mən 92-ci ildən üzvləri bu kadrları çəkmişəm və eyni zamanda saxlayıb bu günə və bu gün sizlərin sayəsində mən ictimaiyyəti bunu təqdim edirəm. Çox sağ olun, dəyər verirsiniz. Çox yüksək qiymətləndirirsiniz. Mən özümü çox xoşbaxt hesab edirəm ki, bir daha minnətdarım, mən da minnətdarım. Sən işlərə kifayət qədər bu dövrdə mən 20 minə yaxın kadr sevmişəm. Mən əslində bu günü gözləyirdim ki, bu gün mənim üçün tədbir kesilsə və bundan belə mən sosial şəbəkələrdə bunu yayım. Və həm də müharibə vaxtı yüzü xeyli bir neçə kilometr piyada getmişik texnikaların çəkilişləri ilə bağlı və bu Füzulinin bu gün sambalı olanları bu sərgiləri Bərdədə 26 iyun silahlı qüvvələrin yaranma günü daşındırdı Bərdəyə, Bərdə korpusunda və bütün qazilər, ehtiyatlı olan zabitlər, bu cümlədən əsgərlərimiz və bu cümlədən Bərdə korpusunun əsgərləri böyük bir tədbir idi silahlı qüvvələrin günündə və qaziləri qarşılamağa da hərbi hissənin komandanı qarşısı tərəfindən sərgi təyin edilmişdir və həmən sərgidə əsgərlər vətən müharibəsinin qazilərini böyük bir alınışdan hərbi hissənin həyətində qarşıladı. Təşəkkür edirik ki, belə nümunəvi Füzuli rayonunda və bu cür yüksək səviyyədə heç bir rayonda olmayan bir əsəri yaradıb. Heç bir rayonda belə bir əsər yoxdur. Doğrudan yoxdur. Can sağ olun. Keçək yavaş olmuşlar, orada baxaq yavaş olmuşlar. Qeyd etmək istəyirik ki, bu gördüyümüz əsərlərin hamısı bizim Füzuli rayon şöbəsinin sədr müavini Nurməmməd müəllimin əl işləridir. Və Nurməmməd müəllimin bu əl işləri hər yerdə qarşılanır. Və Nurməmməd müəllim bu əl işlərini sədriyə çıxarkən rayonlarda o cümlədən müdafiə nazirinin silahlı qüvvələrin paradlarında da sədriyə çıxarılır. Və bu əl işlərində gördüyünüz kimi illər boyu 88-dən bu günə qədər olan əsərlərdir. Mən hesab edirəm ki, Nurməmməd müəllimi tanıyan şəxs və şəxslər var. Bunlardan biri də Nurməmməd müəllimin döyüş yoldaşları İlham Fəkiyev və bizim gözəl qardaşımız Yalçın Toğrul buradadır və bunlar da onun haqqında nəsə bir öz fikirlərini deyə bilərlər. Nurməmməd müəllimi tarixlərdir. Çox inşallah olur ki, böyük bir sərgidə bizə iştirak edilir. Deməli, Nurməmməd müəllimlər 1992-ci ildən bu torbanlarda əzəvəziyyət çəkirik, döyüşürük, bir yerdə döyüşürük. Belə də biz bu oğlanlarla niyə də ki fəxr etməyək, niyə belə Ali Başkanlıq komandalarımızdan fəxr etməyək? Biz həmişə Ali Başkanlarımızın arxasında sırf dayanına dəmir yumru tərəfində biz təşəkkür edirik Ali Başkanlarımızın. Sağ olun, Tahir Məhəmmin, çox sağ olun. Mən də fəxr edirəm ki, bəli, doğrudan da Nurməmməd müəllimin Yalçın müəllim gördüyü iş, əsərlər heç bir rayonda nümayiş olunmur. Bu yeganə insandır ki, bunu 88-dən ta bu günə qədər bu Nurməmməd müəllimin əməyidir. O yaşda onu bir-bir çıxardır, onu canlandırır, sərgiyə qoyur. Təşəkkür edirik Nurməmməd müəllimə. Bu şəhidlərimizin
dualarını kabul etsin. Ne etmişsə, şehitler için ne etmişsə, halal kuşlar olsun. Yani bizim şehitlere, yok şehitler, şehitliğim şehitlere buyurdu. Ve ben hesap edirəm ki, biz gelen tədbirlerde de inşallah görüşürüz. Geri söhbət edelim Allah'ın şükürlerine. Allah'ın müvesil var. Bu iki məqamımıza biz bir hafta bundan qabaq. Şehid adlara da cemaat reformlarının müdahalesi çıkmadığı o dönem süreli sadəcən etmişik. İnşallah hesab edirik ki, bu güzel tədbirlerimiz ya o da rəhbi olacaq ve bizler de sizin olamadığınız var. Sağ olun. Ağın nəticəsini yaşamış, barıt qoxusuna qonmuş qədim yurt yerimizdə, Füzuli torpağında yaşamışıq. Əsrlərin sınağına sinə gəlmiş Füzuli, Azərbaycan adlı məmləkətin yadır taşı, alınmaz qalamız, şərəf və qürur yerimiz olan Şuşa qalasına, Qarabağın qərbindən uzanan yolun başlanğıcıdır. Bu yol qələbə yolu, bu yol zəfər yolu. Bu yol Azərbaycanın şərəf tarixi olan zəfər qələmlərimizin başlanğıcıdır. Tarixə bir ekskürs edək. Əsrlərlə bu torpaqda, bu yurtda yaşayan xalqımız ötən əsrin 90-cı illərində düşmən məkri, düşmən hiləsi ilə üzləşdi. 1988-ci illərdən başlayan məkirli erməni siyasəti 1993-cü ilin isti avqust günlərində sülh arzulu Füzulini də bədnam borcuların işğalına məruz qoydu. Azərbaycan hər qarşı uğrunda döyüşmüş, şəhid olmuş, qəhrəman oğullarımızın ruhu, qazilərimizin, müharibə iştirakçılarının ürəyi bu gün yenə Füzul torpağında hərarətlə çırpınır. Hörmətli tədbir iştirakçıları, Azərbaycanın müstəqilliyi, torpaqlarımızın azadlığı uğrunda həlak olmuş şəhidlərimizin xatirəsini bir dəqiqəlik sükutla yad etməyinizi xahiş edirik. Allah şəhidlərimizə rəhmət etsin. Füzuli Qarabağın qapısı, zəfərə aparan yolumuzun başlanğıcıdır. Elə zəfər qələbəmizin cığırları da, Ulu Öndər Heydər Əliyevin rəhbərliyi də 1994-cü ilin Horadət döyüşləri ilə açıldı. Məhz hər tariximizdə Horadət döyüşləri kimi yazılmış o tarixə döyüşlər rayonumuzun bir hissəsi şaldarını azad edildi. Azad, quruculuq əzmi ilə dolu bir həyat yaşayan Füzuli torpağıdır. Düz 27 il, 1 ay, 24 gün yurt həsrəti ilə yaşadıq.
Müzəffər Ali Başkomandan İlham Əliyevin cahanşırıq siyasəti, tarixi sərkərdəliyi bizi doğma yurt yerlərimizə, Qarabağımıza qaytardı. Döyüşdük, qələbə çaldıq, tarixi zəfərimizi qazandıq. 44 günlük vətən müharibəsi tariximizin qızıl səhifəsinə çevrildi. Yenə mübarizə yolu Füzuli torpağından keçdi. 23 avqust 1993-cü ildə həyanətin qurbanına çevrilən Füzuli 17 oktyabr 2020-ci ildə işğaldan azad oldu. Azərbaycan əsgərinin əzmi və qəhrəmanlığı sayəsində 8 noyabr 2020-ci il tarixində Şuşa şəhərində düşməndən azad oldu və biz tarixi qələbə qazandıq. Bugün böyük bir mübarizənin, Qarabağ müharibəsinin şahidləri, iştirakçıları, döyüşçüləri bir araya toplaşıb. Qələbəmizin sevincini yaşamağa haqqımız var. Qələbəyə uzanan tarix isə böyük bir dövrə hadidir. Biz tarixi fotoların dili ilə bərəklədik. Hər qarışı müqəddəs olan, sinəsində şəhid qanı tökülmüş, qərənfilləri, lalələri al-qırmızı şəhid qanları ilə suvarmış döyüş yerlərini ziyarət edəcək. Bir zamanlar torpaqlarımızın azadlığı uğrunda döyüşmüş Nurəhmət Vəliyevin çəkdiyi fotoların dili ilə tariximizə səyahət etdik. Topçu zabit Ağabala Quliyevin qəhrəmanlığından danışdıq. Əslində bu qəhrəman oğullar vətən və yurt sevgisi ilə döyüşən yüz minlərdən biri idilər. Gəlin tariximizi, üç on indiyin ağrısını, acısını yaşamış adamların, Qarabağ döyüşlərinin iştirakçılarının, vətən torpağının qızıl parçası olan, Qarabağın yağlıq qaşlı üzüyü Şuşanın can sirdaşı, yol başlangıcı olan Füzulinin müdafiəsi, azadlığı, çiçəklənməsi naminə çalışanların dilindən eşidək. Əziz və hörmətli qonaqlar, şəhid ailələri, qazilər, Füzuli ictimaiyyəti, bugün bütün dünya azərbaycanlıları özünün elə bir xoşbaxt gününü yaşayır ki, orada Azərbaycanın müstəqilliyi, Azərbaycanın bu günü, dünəni nəzərdə tutulur. Bəli, bugün Ulundar Heydər Əliyevin banisi olduğu müstəqil Azərbaycan dövləti ölkənin ictimai xadimləri tərəfindən, ölkənin ziyalıları tərəfindən, hansı ki o dövrdə biz yaşamışıq, işləmişik və onu ölkə rəhbərliyinə dəvət etdi. Və təbii ki, orada nə vardı? Bunlar hamısı Azərbaycanın tarixində və arxivində reallıqda vətəndaş qarşı durması, ölkənin parçalanmaq təhlükəsi və s. və s. Bu məlumdur. Cənub da məlumdur, şimal da məlumdur, qərb. Bu baxımdan təbii ki, bunu yalnız dünyanı görə bilən, dünyanı fəth eləyə bilən şəxsiyyətlər aradan qaldıra bilər. Bu da təbii ki, Azərbaycana bəxş olunan, Azərbaycanın yetişdirdiyi Ulundar Heydər Əliyev. Biz 92-ni, 91-i, 93-cü illəri və digərlərin hamısını çox rahat təhlil eləməyi başardıq. Bu baxımdan da ictimaiyyətin dəvəti ilə Ulundar Heydər Əliyevin Azərbaycan hakimiyyətinə gəlişi ilə 94-cü ilin yanvar ayının 5-dən 6-sına keçən gecə o cür ordu ilə, o cür vəziyyətdə olan ölkənin daxilində insan qaydaları ilə Füzulinin 22 yaşası inşallah oldu. Və bu reallıqla əhliyyətdə orada nə əsas verir ki, mənfi düşmənlər, o cür Azərbaycan istəməyənlər, tarixin adında nə var ki, təhkiklə qayıtmalıdan əvvəlki yeri. Bu yalnız o şəxsiyyətə inanan, o şəxsiyyətin onunla
bu bakadalı komutlu mesele dayanmalıdır. Ve tabii ki o tür hadiselerden sonra Azerbaycan'ın inşaatı, sosyal, iktisadi, hərbi vs. ve apel döyüşleri. Apel bu neydi? O bir signal. Azerbaycan ordusu buna kadir. Azerbaycan ordusu bu şücayeti elde edebilir. Kara kadar gidilmişti, bilenler bilir. Sözlükler yaratabilir, üstlerinin getir. O bakımdan da der. Müstakil Azerbaycan ordusu devletin dört akar hukuku, siyasi sabitliği, iktisadi inkişafı, hərbi kudreti. Bəli, sentyabr 8-10 dəqiqə işlənir. Azərbaycan ordusu o sadaladığı şücayətlərlə öz sözünü dedi. Neçə gündə? 4 gündə. Bu nə deməkdir? Bəli, o sadaladığı faktorların hamısı onun içərisindir. Bugün bütünlükdə Azərbaycan xalqı, Türk dünyası, Müslüman dünyası, dünya ölkələri həqiqətin qarşısından qaça bilmədi. Reallıqdan qaça bilmədi. Bəli, ona görə ki, haqq biz tərəfdir, ədalət biz tərəfdir. Yalnız düşman düşmandır. Onun digər faktorlarında qaçılmazdır. Bu, bunun hər tərəfdir. İkinci siyasət, Azərbaycan diplomatiyasının uğru nəticəsində Kəlbəcərin özü, dünən bugün Laçının özü, Ağdamın böyük əksəriyyəti, bütün hamısı aparılan diplomatiyanın itkisiz işğaldan azad olur. Eyni paralellik təşkil edildi, eyni məktəbiyyət təşkil edildi. Bu noktaya nəzərdən də bəli, Yana Prezident Ali Başkomandanın rəhbərliyi ilə Ordu Xalq Birliyi istər 94-cü ili, istər aprel, istər 2-ci Qarabağ vətən müharibəsi dövründə nə oldu? Ordu xalq birliyi. Xüsusilə də 2020-ci il 27-ci sentyabr. Bizim gözümüzün önündə olur. Füzuli ictimaiyyətinin hamısının gözünün önündə olur. Ordu xalq birliyi var. Heç kəsə deməyə keş yoxdur. Gələn yararlar və şəhidlərimizin hamısına rəhmət eləsi, gələn şəhidlərin ünvanlarına çatdırılması və s. Mən rəqəmlər sadalamaq istəmirəm. Bu şəhidlərin böyük əksəriyyəti Füzulidən keçir. Allah xoşlar olsun hamısı. Qazilərimiz onun kimi, digərlər onun kimi. Demək ki, məqsədim nədir? Bu, Azərbaycan dövlətinin, Azərbaycan xalqının iqtisadi inkişafı və hərbi birliyinin məsulü. Bu noktaya nəzərdən də bəli, bugün Azərbaycan reallıqları, Azərbaycan həqiqətləri və s. bugün o dövrdə, istiriliyə qədər olan dövrdə şəhid ailələr, qazilər, müharibə veteranlar, birbaşa Ali Başkomandan, Cənab Prezidentin, ölkənin birinci xanımının o cümlədən bütün ictimaiyyətinin diqqətində yaradılan fondlar, yaradılan yaşat fondu, müalicəsi və s. Bir məsələni deyim ki, ən çox şəhid verən ümmülükdə Füzuli, qazisiz olur. Mən rəqəmi demək istəmirəm. Toplum şəkildə, bəli, bu birbaşa Ali Başkomandanı, ölkənin birinci xanımı diqqətində olmaqla bərabər Füzuli ictimaiyyəti, Füzuli gəncliyini, Füzuli aqsaqqalları, hər birisinin qəlbində yaşayır, yaşamalıdır və yaşatmalıdır. Biz SSR dönəminin bütün 45-ci illərin hamısını yaşatmış, Füzulidə qalmadı. Bugün özümüzün müstəqilliyimiz dövründə şəhid olan, qazi olan, digər olan, qolun itirən, qısasını itirən, gözünü itirən və s. sağlamını itirən çox yaxşı deyimlər var. Deyir, mən qazi olmamışdım, bax, sağlamadadır. Bunu hər bir Azərbaycan vətəndaşı, Cənab Prezidentin dediyi kimi, hər bir Azərbaycan vətəndaşı, dövlət məmuru, kimliyinə nasıl olmayar? Sən patçı ol, kim olursan ol.
Onu biz yaşatmalıyız. Nesilden nesil ötürmeliyiz. Harada? İçtimai yerde. Harada? Mektepte. Harada? Bahçada. Harada? Diğer yerde. Tabii ki bunlar hamısı devletimizin kanunları çerçevesinde, devletimizin müeyyenleştirdiği o fermanlar ve serencamlar nesnesinde meydana gelir. Meyyen noksanlar da var, çatışmazlıklar da var. Tabii ki onlar da hiçbir arada kaldırdı. Tabii ki bu tarihi anların hamısını bütün dünyaya çaktırmak, bütün dünya içtimaiyatına çaktırmak. Ona göre de Cenab-ı Prezident, bu günleri biz Cenab-ı Prezident'in serencamına göre gelen vazifelerimiz arasıyla bağlı, Şuşa ile bağlı, esasen o fonla, o sadaladığın meselelerin hamısı bugün gelir Şuşa ile istinad edilir. Ona göre ki Cenab-ı Prezident'in fermanı ile 7 Mart 2021 yılında Şuşa Azerbaycan'ın medeniyet bayrağı. Medeniyet sözü derinde orada her şey. Tarihi his var. Azerbaycan'ın riyalıkları var. Medeniyetimiz var. Muğamımız var. Vesaire vesaire vesaire. O cümlede Cenab-ı Prezident'in serencamıyla 5 Yanvar 2022'si Şuşa ile. Bugün biz çok peşbahtık ki yani bütün Şuşa İnşallah azot olmuş arazileri, bütün koordinasyon noktası bu günleri Füzuli'den ilerliyor, Füzuli'den geçiyor. Bütün bunlar hamısı değer, onun maddi manevi değerleriyle beraber, onun iktisadi tarafını, onun manevi tarafının hamısını bizim Füzuli iştirakı görüyor, yaşıyor ve onların hamısının iştirakçısı. Bu bakımdan da bizim bir ödemeyiz var, üstelik Azerbaycan ülkesi. Üstelik Azerbaycan ülkesi. Topuklu bazlığı her bir vatandaşlarımız için. Onun inşaatı her bir vatandaşlarımız için. İsteyi gazi, isteyi şahit alası, isteyi mülk adamı. Kim olur? Her bir aileden geçiyor. O bakımdan da ben, biz kısa zaman ediyoruz. Var yarlıkların hayata geçirilmesini temin edeyim. Azerbaycan kavga onun hepsini göreyim. Bir sevindirici haldi ki biz Füzuliler demiyorlar ki min alemimizi Füzuli şehrine götüreceğiz. Bugün orada artıcıl işler hayata geçirilir. Diğer işler ancak şehirde olacaktır. Diğer işler hayata geçirilir. Minadan temizlenme, yeni yeni infrastruktur lahiyeleri vesaire vesaire. Ona göre de ben bugün çok gurur hissiyle, ferah hissiyle, özümde taşımalı boş bilirim ki biz düğünleri Azerbaycan'ın tarihi medeniyeti şöyle toplaşmışız. Bugün her bir incimiz oradan geçiyor. Her bir medeniyetimizin tarihi oradan geçiyor. Ona göre de birinci nöbete ben şehitlerin hamısını Allah'tan rahmet dileyelim. Ona göre ki onun kanı dökülmesi o toprağa alınmıyor. O gazinin fırçası sınmasaydı o toprağa alınmıyor. Ona göre de onlara da can sağlığı arz edelim. Ordu hak birliği getirdi, bugüne çıkarttı. Yaşasın Azerbaycan ordusu, yaşasın Azerbaycan halkı, yaşasın Ali Başkomandan. Sağ olun. Çok sağ olun, teşekkür ederim yanımlarım. İndi seçmiş için Kocaman Kaymacıra Hakimiyeti Başçısının Humaniter Meseleler Üzüre Mabini Efsane Hanım Kuleyev'e demek. İştirakçıları salamlayıram və Kocaman Kaymacıra Hakimiyyəti Başçısı Eyvaz müəllim Hüseynovun salamlarını çatdırmaq istəyirəm. Bu tədbirin təşkilatçıları həm Alı müəllim, həm Kürdəmir Regional İdarəsinin rəisi Faiq müəllim Kudamiya tədbirin təşkilatçına göz ümumiyyətlərini bildirirəm. Bugün hər bir Azərbaycanlı gurur hissi yaşayır, misilsiz sevinç hissi yaşayır. 44 günlük vətən müharibəsində qazandığımız zəfər həm Ermənistan-Azərbaycan Dağlıq Qarabağ müharibəsinə son qoydu, həm 30 illik işğal olan torpaqlarımız azad olundu, həm də sınmış qürurumuzu özümüzə qaytardı. Və həm dövlətimizin qətiyyəti, həm rəşadətli Azərbaycan ordusunun qəhrəmanlığı sayəsində biz Azərbaycan xalqı olaraq qalib ölkə kimi, qalib xalq kimi dünyaya özümüzü yenidən tanıtdırdıq. Həm də qədim türk boyundan olduğumuzu, qədim türk cəsurluğunu özümüzdə yaşatdığımızı bütün dünyaya göstərdik. Həm də bu qələbə bizə Şuşamızı geri qaytardı. Ümumi lider Heydər Əliyevin dediyi kimi, Azərbaycan bir üzüksə, Şuşa onun qaşıdır.
və o deyimin dəyərini artırdı, belə hesab edirəm ki. Bugün artıq Şuşada festivallar keçirilir, günahı və yerli əhəmiyyət tədbirlər keçirilir. Bugün biz Şuşa ilini qeyd edirik, Şuşa ilinə yığışmışıq. Yəni bundan böyük xoşbəxtçilik mənə elə gəldi ki, heç vaxt ola bilməzdi. Yəni bir neçə il bundan öncə bunlar bizə bir xəyal kimi, yuxu kimi, möcüzə kimi gəlirdi. Və çox şükür ki, bu möcüzəni biz yaşadıq. Bunun üçün biz qazilərimizə minnətdarıq. Allah onlara can sağlığı versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah Ali Baş Komandanımızı qorusun. Xalqımızın, ordumuzun birliyini, xalq, ordu, lider birliyini qorusun həmişə. Bir də mənə elə gəlir ki, bizim bu qələbəmiz təkcə bu günün qələbəsi deyil. Təlbimizin adı günəndən günədir. Yəni bu qələbəyə gətirən 90-cı illər var. 90-cı illərdə döyüşən, o günün ağır acısını görənləri biz onu da bilməliyik. Və həmən bu ağır acını fotoğrafa köçürən Can Əhməd müəllimin də mən fəaliyyətini, Ümür Əhməd müəllim hesab edin, fəaliyyətini yüksək qiymətləndirirəm. Düzü birinci səfərdə baxırım o fotolara, amma mənə elə gəlir ki, bəlkə də bu fotolara elə bizim o şəhidlərimizdən, qazilərimizdən çoxu baxıb. Bəlkə də o fotolara baxa-baxa o qısa sistiyle onlar yaşayıblar. Ümür Əhməd müəllim, siz o bir əlinizdə silah, bir əlinizdə foto, döyüşə-döyüşə o şəkilləri çəkmişsinizsə, çox böyükdür və sizin bu fəaliyyətinizi, bu xidmətlərinizi Xocavənd rayon icra hakimiyyətinin başçısı cənab Eyva Hüseynov təxt fərmanla təltif edir. Sizi bura dəvət edirəm ki, onu sizə təqdim edin. Buyurun. Çox sağ olun. Mən də öz növbəmdə Eyvallah Müəllim Hüseynova minnətdarlığımı bildirirəm və vətənim Azərbaycana xidmət edirəm. Çox sağ olun. Biz dözdük, vətənimizə birləşdik. Döyüşdük, vuruşduq, can fəda etdik. Vətən müharibəsində şəhidlər verdik. Tarixi qələbəyə, zəfər qələbəmizə çatdıq. 30 illik həsrətə son qoyduq. Füzuli torpağında döyüşmüş 100 minlərdən biri. Keçmiş döyüşçü, topçu zabit Ağbala Quliyevi səhnəyə dəvət edirik. Azərbaycan torpağına sığır ki, göz dikərsə, kəm baxırsa, Azərbaycan ordusu hər zaman sizin xidmətinizdədir.
Şuşa bu da mədəniyyət ocağıdır. İllər öncə Milli Lider Heydər Əliyev demişdi ki, biz Şuşaya qayıdacağıq və oğlum İlham Əliyev mənim siyasətini davam etdirəcək və Müzəffəroğlu'dan Ali Başkanından Cənab İlham Əliyevin güclü siyasəti nəticəsində, siyasətçilərimizin mübarizəsi nəticəsində bu qələbə həm ordu, həm siyasətçilərimiz və ən əsasisi xalq birliyimiz, xalqımızın qələbəsidir bu. Bizim birliyimizlə bu torpaqlarım, hər birinizə xüsusən təşəkkür edirəm, minnətdarım. Sizin uğurunuzda ölmək və ölmək bizim üçün şərəfdir. Xüsusilə təyinatlı qüvvədən komandanın gözəl bir sözü var idi, deyir ki, uğrunda ölməyəcəyin bayrağın kölgəsində gizlənmək. Ya sahib ol, ya da tam varlığından məhv ol. Bu bayrağ uğrunda yaşamaq, ölmək, öldürmək bizim üçün şərəfdir. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Var olun, çox sağ olun. Vətən sevgi, yurt sevgili söz söhbətlərimiz bitmək, tükənmək bilməz. Əsrlərin sınağından, illərin həsrətindən, tarixi günlərin mübarizəsindən tarix yazılacaq. Dastanlar düşünür. Sevincə çevrilmiş miskinimiz, kədərimiz, əsrlərin adından qəhrəmanlıq nəqmələrinə çevrilir. Vətən torpağının hər qarşını gəzəcək. Bax beləcə, Füzulidən Şuşaya uzanan zəfər yolu, qələbə xəbərlərimizin əbədi qarşısı olacaq. Qələbə. Şuşa ilə mübarək vətən. İndi isə səhərlərimizin bədii siyasəti sizlərə təqdim edəcək. Thank you.
Füzuli zəfər yolu Füzuldan başlanılır. 1989-cu ildən böyük sənətkar Seyid Şunuskinin 150 jubileyi münasibəti ilə təşkil olunan Xarı Bülbül Musiqi Festivalının tarixində Füzul rayon mədəniyyət evinin Qarabağ Ocağı Xalq Folklor qrupunun da öz yeri var. Erməni işğalçılarının vəhşilikləri nəticəsində Şuşadan Ağdama köçən 2-ci Xarı Bülbül Musiqi Festivalında Qarabağ Ocağı adlı bir kollektivdə çıxış edirdi. Həmin tarixi festivalda çıxış etmiş sənətkarımız Təşkilat Nəsirov bugün bizimlə 5 sıradadır. Görkəmli sənət adamını səhnəyə dəvət edir. Çıxış edir Təşkilat Nəsirov. Bəhram Nəsirov Qarabağ mahnısı. Bahar, kendim seçtim. Burada gel bahar.